Salamlayıram hər kəsi. Axşamınız hər vaxtınız xeyir olsun. Deməli bugünkü mövzumuz bugünkü belə deyək də uyğun görülən mənə tapşırılan mövzu şagirdlə necə dost olmalı mövzusudur. Belə bir şey fikirləşirəm ki, hamımız seçilmiş, uğur qazanmış şəxslərik. Müəyyən mənada uğurumuz hardan başlayır? Bir insan olmağımızdan. İkincisi, sağlam insan olmağımızdan və bununla yanaşı, bu ölkənin, bu millətin ziyalı təbəqəsi deyə düşünürəm, bu da bir uğurdur. Üstəgəl, ölkədəki ən yaxşı, ən keyfiyyətli liseylərdən birində və bəlkə də ən yaxşısında bir müəllim olaraq çalışırıq. Müəyyən müəllim kontenjanının arasından, bir marafondan seçilmiş müəllimlərik. Bu da başqa bir uğurumuzdur bizim deyə düşünürəm. Statistik bir sorğu aparsaq, bu qədər uğurlu insan komandası var da, belə deyək, bu qədər uğurlu bir insan kollektivi var və hədəfə gedən yolda bu müəllimlər nə düşünür ümumiyyətlə? Bu seminarın sonunda, bu dialoqun belə deyək də, sonundan sizin fikrinizin dəyişib-dəyişməməyindən asılı olmayaraq, hal-hazırda siz nə düşünürsünüz? Sonunda bir cavablandırarsınız ki, həqiqətən şagirdlə biz dost olmalıyıq, yoxsa olmamalı? İkinci məsələ, şagirdlə dost olmaq deyəndə, mən bir neçə sistemi, bizə yaxın olan, uzaq olan fərqi yoxdur, şərq olsun, qərb olsun, çoxdan da onsuz da araşdırırdım, belə bir kitab işləmək kimi bir düşüncəmiz var idi. Şagirdlə həqiqətən dost olan, ya da öz disiplinin, müəllimin lider olduğunu düşünən təhsil nümunələri var dünyada. Biz hal-hazırda ortada qalmışıq. Birinci məsələ, şagirdlə necə dost olmaqdan ziyadə, bundan başqa, şagirdlə dost olmağı təşviq edən kim olmalıdır? Sistem bunu deməlidir, yoxsa müəllim özü araşdırıb öyrənməlidir ki, şagirdlə necə dost olmalıdır? Müəllimin özünün araşdırması hansı nəticəyə gedib çatacaq və müəllim necə qərar verəcək ki, mən şagirdlə necə dost olum? Yəni, bizim yanaşma tərzimiz, şagirdlə dost olumuz fərqli ola bilər. Şagirdlə dost olma prinsipi işi aşırsa, artıq biz şagirdlə sir paylaşmağa başlayırıqsa, bu bizim üçün bir təhlükə meyarıdır. Mənə görə, coğrafiyanın, ölkənin, müəssisənin, təhsil qurumunun əsas prioritet məsələsi onun təyin edilmiş, əvvəlcədən yazılmış, düşünülmüş nizamnaməsi olmalıdır. Təhsil qanunu olmalıdır. Müəllimlər həmin o sistem daxilində gedəcəyi, həmin o sistemi, nizamnaməni özləri üçün yol xəritəsi etməlidirlər, mayak eləməlidirlər. Şagirdlə dost olub olmamağı, şagirdlə səmimiyyəti qurub qurmamağı yenə də fərdi özbaşına buraxmaq, yəni bu pərakəndə formada yox, məktəbin, müəssisənin təyin elədiyi qaydalar çərçivəsində və yetişdirdiyi müəllimlərin nümunə göstərərək bir şagird-müəllim münasibətləri formalaşdırılmalıdır. Şagirdlə dost olmaq üçün birincisi, biz uşaqları ya da ki məktəbi, bizim çevrəmizi nəyəsə təşviq etməliyik. Burada məndən qat-qat təcrübəli, Sovet dönəmində də hətta işləmiş, bu işləri bilən, bu psixoloji söhbətlərə yüzlərcə dəfə dinləmiş, özü seminarlar vermiş, müəllimlərimiz çoxdur, bilirəm. Sadəcə olaraq bu qarşılıqlı fikir alış-verişidir deyə düşünürəm. Birinci məsələ, ümumiyyətlə biz insanları nəyə təşviq eləməliyik? Biz yetişdirdiyimiz uşaqları nəyə təşviq eləməliyik? Bu kadrlar gələcəkdə bizim ölkənin, bizim övlətlərimizlə belə deyək də, biri prezident olacaq, biri nazir olacaq, biri müəllim olacaq, biri fəhli olacaq. Yəni bu ictimaiyyətin təməl sütunu, özəyi bizim bu şagirdlərimiz olacaq. Biz şagirdlərimizi bizim də içində olduğumuz əməkdaşlığa və şəxsi məsuliyyətlərini dərk eləməyə təşviq eləməliyik hər zaman. Əməkdaşlıq ümumiyyətlə şagird-şagird arasında, şagird-müəllim arasında, müəllim idarə heyəti, direktor arasında, bütün xalq arasında əməkdaşlıq prinsipialdır, əməkdaşlıq əsas dəyərdir, əməkdaşlıq əsas meyardır. Və bunu
bizim müəllimlərimizin arasında olan əməkdaşlığı daha kiçik zəminə, sinifə daşımalı və şagirdlərlə əməkdaşlıq və şəxsi məsuliyyətlərini dərk etməyə sövq edən bir ortam, bir atmosfer qurmalıyıq. Bunu qura bilmək üçün bizim konkret təyin edəcəyimiz, konkret izləyəcəyimiz yaxşı müəllim anlayışı, belə deyək də, bir menumuzda olması olan, olması gərəkən meyarlar nələrdir, nüanslar nələrdir? Bir, uşaqları, şagirdlərimizi sosiallaşmağa təşviq eləməliyik. Deməli, bundan sonraki mərhələdə mən fərqli-fərqli ölkələrin təcrübəsindən yola çıxaraq fikirlər, belə deyək də, təhsil sistemi müqayisə eləmişəm bir-biri ilə. İndi bu hələ ümumi bilgilərdir. Deməli, sosiallaşmağa təşviq eləmək niyə vacibdir? BBC-nin Çin üçün yayımladığı bir raport, hesabat var. Deyir ki, biz Çində çoxlu işçi tapa bilirik, ümumiyyətlə xaricdən gedən firmaların əksəriyyəti. Çoxlu işçi tapa bilirik, çoxlu bilgili işçi tapa bilirik, işin bilən şəxslər tapa bilirik. Ancaq direktor, direktor müavini ya da nə bilim CEO və s. bunları Çinlilərdən qoymaq istəyirik, ancaq alınmır. Deməli, səbəb nədir? Səbəb məktəb vaxtı, tədris prosesində uşaqların sosiallaşmamış olmasıdır. Yəni, bilgi əzbərə dayalı, müəllimin lider olduğu, müəllim 5 dəfə də desə ki, 5-in üstündə 3 gələndə 8 eləyir, bunu yaz, yazacaq. Yəni, bu təhsil prinsipinə belə deyə, sahib olan bir qurum, bir müəssisə, bir dövlət bir etapdan sonra müəyyən yerlərdə artıq itirmələrə gətirib çıxardır və adamların şikayəti odur ki, sosial olmayan müdürlər biz istəmirik. Və o müdürləri də Çinlilərdən təyin edə bilmirik. Bəlkə bunun tam tərsini iddia edən durumlar da var. Sadəcə olaraq bu statistik sorğu BBC-nin apardığı bir statistik sorğudur. İkincisi, yaradıcılığa. Deməli, sinif daxilində, məktəb daxilində müəyyən elədiyimiz bir belə deyək, daha münasibət var. Müəllim bayaq dedik, müəllim şagird münasibəti. Müəllimlər, şagirdlərin, əsas da ibtidai sinif müəllimlərimiz, bilirsiniz də, haradasa insan həyatı boyu öyrənəcəyi bilgilərin 60-65%-i artıq ibtidai sinifin sonlarında, hətta daha az yaşlarda tamamlanmış olur. Yaradıcılığa sövq eləyəcək və onun yaradıcılıq imkanlarını inkişaf etdirə biləcək qabiliyyətdə, yetənəkdə bizim müəllimlərimiz olmalıdır və özləri də araşdırmacı, yaradıcı olmalıdırlar. Məsələn, biz deyək ki, hər hansı yarışmalar edirik, son vaxtlar hədəfin üzü, biologiya kafedrası yarışma elədi və s. Müziklər bəlkə az səs verə bilər. Ancaq mən məcburam orada hamını tərifləyim. Hamı dediyimiz, o özdə bizə yad deyil. Onlar bizim gələcəyimizdir, şagirdlərimizdir, bizim sevgimizi verdiyimiz, dəyər verdiyimiz şəxslərdir, insanlardır. O bizim üçün dəyərsiz hər hansı bir şey hazırlasa belə, onun üçün çox dəyərlidir. Psixolojik olaraq dəstəkləməyimiz üçün, yaradıcılığını əngəlləməməyimiz üçün biz ona həvəs, motivasiya verməliyik. Problem həll etməyə yönəlik bacarıqları qazandırmaq. Problem solving dediyimiz, Google-da yazsaz ən qədər problemlər, həll yolları və s. şagirdlərlə davranış, belə deyək də, resursu tapa biləcəksiniz. Problemləri həll etməyə yönəlik şagirdlərimizi yetişdirməliyik, xırda məsuliyyətlər tapşırmalıyıq. Tək bu bizlə olmur, təbii ki, ailələrdə də, bizim hamımızın övladlarımızı da problemi həll eləməyə yönəltməliyik. Dünən Nizat gəlib bura, tanırsınız yəqin ki, indi ərk elədiyimdən onun nümunə verin, Şəhməlin övladı. Deyirəm, Nizat, problem, əsas problemin nə idi? Deyir ki, müəllim, yemək. Yemək pişirmək, nə bilim, yemək işi də, yəni bütün tələbələrin problemi. Deyirəm, mən necə çözürdüm? Deyir, heç də daha çözmürdüm. Yəni, həll eləmirdim. Düzdür, biraz da qısa, konkret adamdır. Hə, deyir, heç də, həll eləmirdim da, yəni. Müəyyən mənada biz uşaqlarımıza yükləsək, biz, belə deyək də, problemləri həll eləmə alışqanlığını əslində orta məktəb qazandırmalı, müəllimlər qazandırmalı. Növbəti dəyərimiz, düşünməyə sövq eləməliyik. Əgər bir toplum düşünürsə, bir müəssisə düşünən fərdlərdən, deməli, biz şagirdlərimizi düşünməyə dayalı, yəni düşünmə zehniyyəti, düşünmə bacarığı olan
bir ictimaiyyət, bir toplum, bir müəssisə, bir məktəb varsa, düşünən fərdlərdən düzəldilmiş bir müəssisə varsa, düşünən fərdlərin iştirakı ilə qurulmuş bir müəssisə varsa, həmin müəssisənin inkişafı qaçılmazdır. Düşünmə hər sahədə, hər ailədə də, müəllim-şagird münasibətlərində də əsas məsələlərdən biridir və əsas dəyərdir. Məsələn, biz deyək ki, bir şagird olaraq, mən daha yaxşı ayaqqabı geyinmək istəyə bilərəm, daha yaxşı paltar geyinmək istəyə bilərəm, geyinmək istəyə bilərəm. 21-ci əsrin problemlərindən biri marka, brendləşmə. Mən brend ayaqqabılar geyinmək istəyə bilərəm, ancaq bunun atamın mənə alma kimi bir imkanı olmaya bilər. Hə, burada işin içinə onu izah eləməkdən daha çox artıq həmin adamın düşüncəsi, şagirdin də düşünməyə nə qədər yatımlı olub-olmadığı çıxır. Oldu, deyək ki, nə bilim, evin qadın üzvüyəm misal üçün, həyat yoldaşım evi dolandırır, ata evi dolandırır, maddi təmin edən odur. Mən çox bahalı bir evdə yaşamaq istəyirəm, ya da deyək ki, bahalı bir həyat sürmək istəyirəm. Sadəcə olaraq buna həyat yoldaşım bizə çatdırıb edə bilirmi, yoxsa yox? Bütün problemlərin həlli yolu uyğun şəkildə düşünməyə sahib olan insanlar yetişdirməkdir. İfadə etmə. İfadə etməyə təşviq eləmək lazımdır uşaqlarımızı, gənclərimizi, işçilərimizi, hamını. Düşünmənin nəticəsi ifadə etmədir. Yəni, biz düşünürüksə, növbəti mərhələ artıq həmin şeyi ifadə uyğun sözlərlə, uyğun cümlələrlə biz fikirlərimizi ifadə eləyə bilməliyik. Növbəti konstruktivliyə, quruculuğa, düzəldici olmağa təşviq eləməliyik. Hər yerdə problemlər görə bilərik, problemlər ola bilər, yəni problemsiz həyat və problemsiz müəssisə, problemsiz qurum olmadığı kimi biz bu problemləri nə qədər böyüdürük? Quruzu olmaq, düzəldici olmaq, problemi yerində həll eləmək və bu yetənəkdə şagirdlər yetişdirməliyik. Bunu eləyə bilmək üçün isə biz bilgili və dolu müəllimlər olmalıyıq. Bilgili müəllim sadəcə ixtisasını bilən müəllim demək deyil, bilgili müəllim həm də şagirdlərin bildikləri ilə azdan çoxdan maraqlanan müəllim deməkdir. Bizim sinifimizdə, hər seminarımızda vurğuluyor, bizim sinifimizdə 15-16 şagirdimiz varsa, bu deməkdir ki, 15-16 mövzuda bizdən daha bilgili baş, yəni şagird var. Biri musiqi ilə maraqlanır, musiqidə məndən daha bilgili ola bilər. Biri idmanda maraqlanır, idmanda məndən maraqlanır. Sadəcə olaraq mən nə etməliyəm? Bilgiyə çatmaq, Google bizə nə qədər yaxındır, bilgi də o qədər yaxındır. Bilgiyə çatmaq heç bir belə deyək də, maneə hal-hazırda görmür. Və mən şagirdlərimin bilgisinə uyğun bilgi ilə məlumatlana bilərəm və ona o yöndə. Əgər şagirdimiz bizə o mövzuda, o bilgi daxilində nələrsə verirsə, biz də ən azından gedib araşdırıb öyrənib o adama bir şey verməliyik. Mənim istifadə elədiyim və dünən Məhəmməd müəllim bilmirəm, vurguladı yoxsa göstərdi yoxsa yox və çox bəyəndiyim Learning Apps deyilən bir platforma var. Bunu mən düzdür seminarımdan kənar olsa da, bundan sonraki müəllimlərimizdən də xahişim, bildiyiniz, təcrübədən çıxartdığınız, yoxladığınız, müəyyən elədiyiniz resurslar ya da belə deyək, applicationlar varsa paylaşın, bizim də bilgimiz olsun, biz də müəllimlikdə dərs deyirik. Deməli, Learning Apps, bu qısa olaraq mən bunu göstərim, keçim. Burada həm özünüz bura dərs materiallarınızı, oyunlar qurub yerləşdirə bilərsiniz, həm də dünya üzərində bütün müəllimlərin və all categories, burada bütün kateqoriyalar var, arts, arts and crafts, craftsı da ayrıblar gördüyünüz kimi, chemistry, geography, latin, mathematics. Məsələn, riyaziyyata girsək, mən multiplication, vurma cədvəlini çox yaxşı bilməyən biri olaraq, məsələn, hər hansı bir müəllim burada çox gözəl bir oyun qrupda, Raç Kapur kimsə. Və girə bilirik, 7-nin, deyək ki, uşaqlar rahat-rahat çıxıb bunu yaza, poza, nə bilim, misalları həll eləyə, 7 dəfə 10, nə bilim, 70, 7 dəfə 5, nə bilim, 30 və s. kimi. Hətta biz bunu yoxlaya da bilirik, birini düz yazıq, birini səhv. Bunu, məsələn, Məhəmməd müəllimin bir şagird olduğunu düşünsək və hər gün bizə IT-dən hər hansı bir məsləhət verən, hər hansı bir bilgi gətirən şagird olduğunu düşünsək,
Biz növbəti mərhələdə heç olmasa özümüz də bu şagirdə müəyyən bir bilgi verməliyik. Buna məcburuq ki, görək, görsün ki, hə, biz də indi müəllim ixtisasımız olmasa da hər hansı bir mövzuda fikir bildirə bilirik. Bir nümunə kimi, bir də bundan sonraki müəllimlərimizin seminarlarında hər hansı faydalı link resursu varsa bizə versəz yaxşı olar. Gəldik nəyə? Dost olmağın ya da olmamağın arasında qalmış bir ölkə olan Azərbaycan özünə, belə deyək də, Çin artıq model, neçə illərin təcrübədən çıxartdığı bir modeli seçmiş və bunun qarşılığında da qərb var. Biz bir yöndən şanslıyıq ki, şərqlə qərbin arasında hər ikisindən bir şeylər götürməyə çalışırıq. Deməli, dünyanın ən çətin universitetə qəbul imtihanı, Gaokao deyirmişlər Çinlilər və dünyada qəbul edilən ən çətin imtihanlardan biridir. Cambridge-dan Oxford-a qədər, Sydney Universitetindən, nə bilim, bildiyimiz bütün məşhur universitetlər Çinin öz şagirdlərinə tətbiq elədiyi imtihanı tanıyır. 20-dən çox dünyanın ən inkişaf eləmiş ölkəsi Çinin həmin imtihanını meyar olaraq götürür və sən o universitetlər, o həmin ölkənin universitetlərində gedib oxuya bilərsən. Çinin təhsil prinsipi nə deyir? Biz dost olmalıyıq ya da olmamalıyıq sualını ümumiyyətlə vermir. Deyir ki, mən təyin elədiyim sistem var, təkrar edəcəksən, gecə saat 11-ə, 10-a kimi, 12-yə kimi dərs oxuyacaqsan, kursa gedəcəksən, özünü inkişaf elətdirəcəksən, ancaq müəllimin liderliyi altında sinif nümunəsi göstərir və bütün bizim o danışdığımız qaydalar, qanunlar, nə bilim, sevgi, saygı və s. hamısı gedir, Çində ilişir. Çin bunu bir model olaraq ortaya qoyur və başarılıdırmı? Bəli, başarılıdır. Narxanın müəllimə, Zöhrə müəllimə və s. bir Çin müəllimin sayəsində belə deyək də, gedib Çində bir 15-16 gündür, nə qədərsə, təlim alma şansımız olmuşdu. Mən zaten riyaziyyatı ingiliscə oxumuşdum orta məktəbdə, lisədə. Ona görə də riyaziyyatım çox zəif olduğu üçün ümumiyyətlə riyaziyyata maraqlı deyildim və həyatımda eləmədiyim qədər o Çində mənə riyaziyyat misalları, sağ olsun, yenə Narxan mənimə kömək edirdi, yazırdı, pozurdu. O riyaziyyat misalları elətdirdilər orada şəxsən mənə. Bunu bizə elə, bir də təkrarçı idi. 2 vuraq 3, 3 vuraq 2, 2 vuraq 4, 2 vuraq 5, belə kitablar çıxardıblar. Yazırsan ona ki, bu qədər bunu vuranda toplamda nəsə eləyir, nə bilim, nə, yaza, kalkulator var nəticə itibarilə. Deməli, bunu bizə, qonağa, seminar almağa getmişəyə, düzdür, eləməliyik məcbur, o başqa. Bizə eləyənlər, şagirdlərə bunun qat-qat artığını eləyir. Və şagirdlər də dünyanın ən çətin imtihanına 10 milyon, 2008-ci ildə 10 milyon abituriyent, şagird universitetdə qəbul olmaq üçün Çində imtihana girir. Azərbaycan əhalisi qədər şagird yarışır bir-birinə. Və bu çətinliyi ilə yanaşı, eyni Azərbaycandakı sistemə oxşar bir sistemdir. 750 bal üzərindən imtihan nəticəsi olur. Çin dili, ingilis dili və riyaziyyat birinci mərhələ, ikinci mərhələ isə seçdiyin ixtisasa uyğun fənlərlə yanaşı sənin iqtisadiyyatdan, dünya siyasətindən, ümumiyyətlə dünya kültüründən, ənənəsindən suallar düşür. Sən inşa yazmalısan. Halbuki bunu sənə məktəbdə təşviq eləməyiblər. Sistemin, ümumiyyətlə dünyanın hal-hazırda qəbul elədiyi sistemin tərsinə bir sistem qurulub. Əzbərçi, gecə saat 10-a, 11-ə kimi oxuyan, tapşırıqlar yüklənən, qalaq-qalaq tapşırıqlar eləyən, kurslara gedən, çoxlu pul xərcləyən bir əhali, şagirdin danışma haqqı yoxdur, zaten danışmağa vaxt qalmır, o qədər müəllim misallar, məsələlər, tapşırıqlar paylayır ki, şagird onsuz da orada bir fikir tapıb deyə bilmir, sadəcə müəllimin verdiyi suallara cavab verir. Nəticədə imtihan əsnasında sənin öz fikrini yaza biləcəyin suallar soruşulur. Suallardan birini mən burada nümunə olaraq qeyd eləmişəm. Thomas Edison 21-ci əsrdə yaşasaydı, mobil telefonla iş qarşılaşdığında verəcəyi reaksiya və yaxud da reaksiyaları dəyərləndirin, yazın. Deməli, Forbes jurnalını hamımız bilirik, bir biznes jurnalıdır. 2 həftədə bir dəfə çap olunan dünyanın da belə deyək də, statistikasına, biznes statistikasına güvəndiyi bir biznes jurnalıdır.
Forbes dünyada ən böyük public, yəni ictimaiyyətə açıq olan 2000-ə yaxın firmanın, markanın belə deyək, siyahısını açıqlayıb. Məncə siz hamı təxmin edə bilər də, məsələn burada indi mən Çin deyirəm, böyük ehtimal Çinli firmadır. Siz də bir öz-özlüyünüzdə fikirləşin. Sizə görə dünyadakı ən böyük, ən çox işçiyə sahib, ən çox pulu olan, nə bilim, yəni böyüklük anlayışını necə dəyərləndirirsinizsə o şəkildə ən böyük qurumu sizcə hansıdır? Bu qədər marka tanıyırıq. Səsi açıb cavab da verə bilərsiniz ki, filandır, filandır. Bu qədər marka tanıyırıq. Elə MKTEK ağıllı lövhə markası görürəm qabağında. Nə bilim, avtomobil markaları, ağıllı telefon, saat, geyim, qida, ərzaq və s. Dünya artıq markalardan ibarət bir yerə çevrilir. Bu qədər böyük markaların arasında baxaq görək, ən böyüyü, ən imkanlısı, nə bilim, ən varlısı Forbes-ə görə hansıymış? Deməli, bu qədər markaların arasında bizim mənim buradan bildiyim Apple 9-cudur. Birinci olan ICBC, Industrial and Commercial Bank of China. Çinin bir bankıdır. Yəni, niyə bu qədər böyükdür, niyə bu qədər güvənilirdi? 500 minə yaxın çox savadlı çalışanı var. Bu işi bilən, yetişmiş, Çində təhsil almış əksəriyyəti, çox savadlı işçi heyəti var. 500 minə yaxın, 4000 işçi çıxardıq bu virusuna bağlı işdən. 400-dən neçə, 1500 minə yaxın işçisi hal-hazırda çalışır, işləyir. İkinci də bir Çin markasıdır. Apple bizim bildiyimiz və hamının belə deyək, daha çox baha-baha aldığı qiymətlərə Apple 9-cudur. Nə bilim, Toyota Motors 11-cidir. Microsoft 13-cüdür. Və Samsung Electronics 16. Yəni nəticə etibarilə bilginin gətirdiyi bir güvən var. Əgər siz bilgilisinizsə, siz çox yaxşı bir sistem qurmusunuzsa sinifdə, yəni hər şey böyükdən başlayır, lap başdan aşağıya doğru gedir. Siz bilgilisinizsə və sinifiniz daxilində çox gözəl bir sistem qura bilirsinizsə, siz uşaqlar, şagirdlər tərəfindən güvənilən şəxs olursunuz. Deməli, niyə bu qədər bizim bildiyimiz firmaların, markaların, brendlərdən kənar, heç indiyə kimi mən eşitmədiyimiz bir dənə bank dünyada hər şeyinə görə birincidir. Çünki digər firmalar, nə bilim, Apple, Toyota, orada gördüyümüz Microsoft filan feşməkan, bəlkə də araşdırma eləsək, lap dərinə getsək, o firmalar belə güvəndiyi bilgisinə və savadına arxain olduğu üçün bu bankda öz pulunu bəlkə də saxlayır. Nəticə etibarilə bu sıralamada birinci olan bir ölkə, mən ikinci bir araşdırma eləmişəm. İndiyə qədər belə deyək də, valideynlərin təhsilə ən çox pul xərclədiyi hansı ölkədir? Onun da belə deyək statistikası var. Yəni ümumiyyətlə bütün hər şeyin hal-hazırda statistikasını çıxartmaq olur. Deməli dünyada HSBC-nin araşdırdığı bir statistika var. CNN yayımlayıb onu. Dünyada valideynlərin övladlarının təhsilinə ən çox pul xərclədiyi 15 belə deyək, coğrafiyanı, 15 məkanı sıralayıb da. Hong Kong illik 132 min dollar pul xərcləməklə liderlik eləyir. 99-100 min United Arab Emirates, Singapur bizim bildiyimiz Singapur 70 min, nəsə Amerika 58 min və sonda Fransa 16 min dollar. Yəni, burada da Hong Kong, yəni o coğrafiyada da eyni yerdir. Plus 6-cı yerdə də Çinin özü var, digər Çin. Və nəzərə alsaq ki, burada yaşam, burada o qədər dünyanın ən çox əhalisi var, o qədər insanın arasından sıyrılıb özünə bir imkan təmin eləmək çox çətindir. Azərbaycan kimi 10 milyon əhalisi yoxdur ki, bir işinlə təmin oluna biləsən. Və onlar, deyək ki, geniş-geniş, bahalı-bahalı evlərdənsə, maşınlardansə, nə bilim, brand marka, nə bilim, nələrdənsə, övladlarının təhsilinə ödəniş ayırırlar, pul ayırırlar.
İmtihanı verməsi üçün imtihan müddətində otellərdə, pansionlarda yer olmur Çində. Nə var, nə var? Uşaq çox uzaq yol getməsin, gəlsin elə oradan həmin o imtihan verəcəyi yerə yaxın bir otel varsa, 100% ev oranı tuturlar ki, oradan çıxsın, girsin. Yəni, bu qədər təhsilin əhəmiyyətli olduğu bir, belə deyək də, qurumda, bir ölkədə mi, güvənilir olmamaq əldə deyil. Yəni, onun markaları mı, onun, nə bilim, hər şeyi bu dünyada birinci olacaq. Ancaq bu sadaladıqların müsbətlərlə yanaşı, dinləməməzlik, müəllimin tək lider olması nəyə gətirib çıxardır? Uşaqların arasında ən çox intihar meyilliliyi və intihar edən də yenə ilə gəlir bunun başda gedən ölkələrdən, başda olmasa belə başda gedən ölkələrdən biri belə Çin. Nəticə etibarilə biz gücə yox, münasibətlərdə sadəcə sevgiyə və sayğıya dayalı bir iyerarxiya qurmalıyıq. Deməli, münasibətlərdə şagirdinə biz onu sıxa bilərik. Çin, belə deyək də, mən nümunə olaraq onları, onu yazmışam ki, bir fikir formalaşsın bizdə. Sıxa bilərik, dediyimizi elətdirə bilərik, müəllim mənəm, lider mənəm, mənim dediyim olmalıdır və s. Bu və ilaxır, bu tip sistem. Nəticədə nə ilə nəticələnir? Ola bilsin ki, başarılı olduq. Ola bilsin ki, dünya bizə güvəndi. Ola bilsin ki, professorumuz, alimimiz və s. Ancaq xoşbəxt olmuruqsa, bizdə uşaqlar intihar edirsə, bizim dəyərlərimiz öz canına qıyırsa, deməli, burada nəsə problem var. Sayğı və güc iyerarxiyası. Hansı dəyərləri canlı tutmalıyıq? Biz şagirdlərimizə hər zaman diqqətdə saxlamalıyıq. Şagirdlərin hər biri qrup daxilində bizim üçün diqqətdə qalmalıdır. Problemlərin bilməliyik. Ata ilə ana boşanırmı, boşanmırmı, xəstədirmi, sağdırmı, onun qohum əqrəbasında hər hansı bir problemi olan varmı? Demirik, birbaşa gedək müdaxilə edək. Sadəcə olaraq diqqətdə saxlayaq. Olduğu kimi qəbullanmalıyıq. Hər bir şagirdin, dünən Şəhəm mənimlə danışırıq, 9-un sinif uşaqlarından biri, indi səsini dinlədəcəm isə, mənə bir təbrik mesajı göndərib. Yəni, 7-ci sinifdə tanıdığım adam deyil. Olduğu kimi qəbullanmaq lazımdır hər bir şəxsi, fərdi, şagirdi. Deməli, nədir məsələ? Bizim uşaqlardan biri, elə mən mikrofonu tutum, buradan da, oradan vurmağımdan sələ buradan vurum, dinləyin. Salam Zahid müəllim, necəsiz? Zahid müəllim, sizi Dünya Azərbaycanlılarının həmrəyli günü münasibəti ilə təbrik edirəm. İnşallah bu həmrəyli günü bütün Azərbaycan üçün, bütün dünya Azərbaycanlıları üçün uğurlu olar, sizin üçün də eyni ilə. Fikrimiz birdir, hədəfimiz birdir, məqsədimiz birdir, həm fikirik və bu fikir üzərində, bu plan üzərində getməliyik yolun axırına qədər. Yolun axırına qədər həmrəy olmalıyıq, birliyə getməliyik. Bu həmrəli günü Azərbaycan tarixinin ümumiyyətlə ən yaxşı həmrəli günüydü və bütün dünyaya sübut elədi ki, biz həmrə olmağı bazarırıq və bazaracaq da. Bugün bazardıq, sabah da bazarmalıyıq. Deyəcəklərim bu qədər idi müəllim. Sağ olun, salamat qalın. Deməli, bu bizim şagirdlərdən biridir. Yəqin ki, təxmin eləyə bilən olar kimdi, ya səsindən tanıdınız mı, belə tanıyan oldusa da deyə də bilər kim olduğunu, ya mənim özüm də deyə bilər, hə? Deməli. Cahit müəllim. Sağ olun. Bəli. Anar. Anar Qubadov. Anar Qubadovdur, bəli. Anardır, Anara mən 7-ci sinifdə dərs demişəm. 7-ci sinif ilk ilimiz idi, çətin idi, problemli idi və s. Deməli, 7-ci sinifdə mənim ilk dərsimdə, dünən Şəhməmə danışırdım, mən ilk dərsə girəndə, mən tanımıram uşaqların hamısını, Anar uzanmışdı stulda və dərs boyunca mən gah onu özümə qarşı hörmətsizlik kimi, gah nə bilim belə, elə, nə bilim, hətta orada cəmaat qalxdı, bu elə oturub, heç pozmadı. Vezinə də deyil burada Cahit müəllim girib içəriyə, girməyib, baxma direktor müavinəyəm, nə bilim, nəsə. Nəticə etibarilə düzdür, biz o problemləri açdıq, danışdıq, söhbət elədik və s. Və indi Anar bu səviyyəyə gəlib çatıb
ve bu şekilde bir təbrik mesajı gönderir. Bu ne demektir? Biz şagirdlerle bizim yetiştirdiğimiz, bizim gözümüzde böyle deyik de, her zaman böyüyen, bizim karşımızda böyüyen, bizim gözümüzün kabağında böyüyen uşaqlarla rahat rahat her bir mevzunu böyle deyik, müzakirə edə bilərik, danışa bilərik, qorxmadan, çəkinmədən və güvənə bilərik. Həmin şəxs davranış dediyimizdə, həmin şəxsə xas davranış, məsələn, yəni burada düz deyə şəxs adı vermək, anarın xas davranış bizim müəllim olaraq eləməyimiz lazımdırsa, biz anara xas davranış sərgiləyə sinifdə. Digər məsələ, güvənmə. Biz uşaqlara nəyi səhv, nəyi düz elədiyindən asılı olmayaraq həmişə güvənməliyik. Bəlkə də olacaq təhsil müddətində, tədris müddətində uşaqlar bir-birin qələmin götürən uşaqlardan tutun, bir-birinə ağır söz və ifadələr işlədən uşaqlardan tutun. Sizin də hər hansı bir əşyanızı götürəcək uşaqlara qədər gedib problemlər yaşayabilir. Ancaq siz hər zaman, sizin güvənməmək kimi bir haqqımız yoxdur. Bizim güvənməmək kimi bir haqqımız yoxdur. Hər zaman güvənməliyik. Növbəti, belə deyək də, canlı tutmalı olduğumuz dəyərlərdən bir dəyər vermə. Gözünün içinə baxma, onu dinləmə. Ümumiyyətlə, mən çox sevirəm sinifə girəndə, məsələn, kostyumun qabağını bağlayıram. Bu, bir saygı göstəricisidir. Onu eləyəndə uşaqlara qarşı bir saygı duyduğumu, həqiqətən hörmətə layiq olduqlarım, mən özümdə hiss edirəm, duyuram. Və biz dəyər verməliyik. Saygı göstərmə və dəyər vermə aşağı-yuxarı eyni nüanslardır. Və bu 6 meyarı, 5 meyarı hər zaman sinif daxilində, qrup daxilində biz canlı tutmalıyıq. Deməli, öyrətmək, ümumiyyətlə öyrətmək nədir? Şagird-müəllim münasibətlərində öyrətmək nə olan şey? Öyrətmək sadəcə bilgi yükləmək deyil, həm də uşaqların araşdırması və fikir bildirməsi üçün bir ortam hazırlamaqdır. Son vaxtlar sel nümunə olaraq Azərbaycana gətirilməyə çalışılır və s. Social and Emotional Learning. Deməli, Singapur təhsil modeli, belə deyək, əslində Amerikadan başlayan bir trenddir, bir bilgi disiplindir. Singapur, deməli, burada mən Singapuru da azdan çoxdan, Singapur və Finlandiya uşaqları bir-birinə bənzər təhsil modeli dəyərləndirməyə çalışmışam. Deməli, məsələ nədən ibarətdir? Singapur ilk müstəqillik əldə elədiyi vaxt, Singapurun əhalisi bilmirəm, çox olmamalıdır, 5 milyon mu ya nəsə. Singapur ilk müstəqillik əldə elədiyi vaxt 2 milyona yaxın əhalisi yazıb oxuya bilmirmiş. Yəni, Singapurda İngiltərənin tərkibində olan bir dövlət sömürülür. Deməli, orada maddi gücü, imkanı əl verən ailələr sadəcə uşaqların oxuma yazmağı öyrədə bilirmiş. O da çox güclü maddiyyata sahib olandır. Yəni, 2 milyon əhali yazıb oxuya bilmirmiş. Müstəqil olandan sonra sistemli şəkildə ilk olaraq xaricə göndərdikləri, belə deyək, təbii qonaq kimi öyrənmə məqsədində göndərdikləri Təhsil Nazirliyinin xaricdə əməkdaşlıq belə deyək, qurumu olub. Şagird-müəllim münasibətlərində sistemli səmimiyyət. Yəni, bunun dozasını təyin eləmək lazımdır. Mən dost oluram. Dost olmağına yanaşı, mən özümün sirlərini şagirdə verməməliyim. Mən özümə məhrəm olan düşüncələri, fikirləri şagirdə verməməliyim. Onun dozun sistemli şəkildə təyin edə bilməliyəm. Öyrənmə, yaradıcılığa və ünsiyyətə dayanan kurikulum axtarışı. Deməli, biz nümunə alaraq, Şəhəm müəllim işləyiblər bu kurikulumun, Azərbaycandakı kurikulumun üstündə. Biz, ya da bizi deməyək, hər hansı bir sistem düşünün ki, gətirir və sizə deyir ki, biz müəllimlərə deyir ki, sən başlayırsan bundan artıq istifadə eləməyə. Bu, indiyə qədər sənin elədiklərinin ən faydalısıdır. Mən seçmişəm, da bundan sonra da belə olacaq düşüncəsi ilə bizə bir kurikulum tədris planı verildiyi zaman mən düşünürəm ki,
Mənim 60 yaşım var misal üçün. İndiyə qədər də dərs deyirdim. Mənim dərs dediyim şagirdlərin arasında naziri var, müəllimi var, həkimi var, fəhləsi var. Hər sahədən olan, hər kəsimdən olan şəxs var. Mən indiyə qədər uğursuz uydummu? Mən indiyə qədər səhv metodumu belə deyək də özüm tətbiq edirdim uşaqlara. Təbii ki, buna qarşı bir duvar, sədd törəcək. Sadəcə o sistem belə deyək də yazıdan imtihan vermək üçün öyrənilən materialdan kənara çıxa bilməyəcək. Çünki daha faydalı olduğun sənə dayatmağa çalışır. Singapur indi nümunə olaraq hamının danışdığı Teams-də, PISA testlərində, OECD-də və s. bütün statistikalarda liderlərdən biri olan Singapur nə edib? Singapur təhsil işçilərini, yəni bizlərin önünə belə bir plan qoyub. Dırnaq içində yazdığım öyrənməyə, yaradıcılıq və ünsiyyətə dayanan kurikulum axtarışında olub. Deməyib ki, gətirirəm mən bunu verirəm sənə, sən oxu bunu bundan dərs keç. Deyib axtarışda ol, tap, ortaya çıxart. Deməli, başlayıblar sevgi, saygı, dostluğu əldən vermədən, uşaqları qruplara ayırmaqdan, incitmədən qruplara ayırmaqdan. Yəni, zəifdirsə, yəni bunu qəbul eləmək lazımdır. Da. Biz indi qorxuruq ki, uşağı zəif qrup, güclü qrup olaraq ayırsaq, psixologiyasına təsir eləyər filanına fəşməşək. Düzdür, bizim prinsipimizə ziddir, bizim bəlkə də belə deyək, təhsil metodumuza ziddir. Ancaq bunu çox savadlı, bilgili şəkildə valideynlərə təbliğ eləməklə, qruplara ayırmağın özündə fayda var və Singapur bunu eləyib. İncitmədən, sevərək, yəni necə deyim, biz güclü sinifdirsə çox yaxşı, maraqlanan müəllim, zəif sinifdirsə, nə bilim, elə yola verən müəllim düzdür, bizdə yoxdur. İndi insan axı yola verən müəllim tipi ora təyin eləyək düşüncəsi altında yox. Şagirdləri sevərək, inandıraraq, ailələrlə görüşərək, danışaraq qruplara ayrılmaq. Başlayıblar qruplara ayırmağı. Məktəb daxili seçim azadlığı. Məktəblərə bəzən daxildə olan müfredatı, yəni Təhsil Nazirliyinin təyin elədiyi bir Azərbaycan dil dərsliyinə müəllimin müdaxilə eləmə imkanı, məktəbin müdaxilə eləmə imkanını belə tanıyıblar, veriblər. Müəllimlərin dəyərləndirilməsi, bu daha çox Finlandiyaya aiddir. Şagirdlər tərəfindən müəllimlərin dəyərləndirilməsi. Burada ayıb bir şey yoxdur. Şagirdlər müəllimi dəyərləndirə bilər, hətta müəllimi seçə bilər. Mən Cahit müəllimi istəmirəm mənə dərs desin, başqa müəllim dərs desin. Bunu da etik çərçivədə, sən əgər qrupa ayıranda şagirdi incitmirsənsə, müəllim dəyərləndirilməsinə sıra gəlib çatanda da şagird səni incitməyəcək, küstürməyəcək, ağır hər hansı bir fikir bildirməyəcək. Deməli, EduSave layihəsi. Singapur 93-cü və 97-ci illərdə əvvəldən başlatdığı bu yazdığımız sistemi hörməti, şagird və müəllimlər arasındakı hörməti kənara qoymadan bir layihə başladıb. 93-cü ildə 1 milyard, 97-ci ildə 5 milyard dollar olmaqla ölkədəki təhsilə, məktəblərə, müəllimlərə pul ayırıb. Dedi 2 milyon oxuma yazması olmayan 60-65-ci ildə filan bir ölkə düşünün. Mən inanmıram ki, Azərbaycanda həmin ildə o qədər oxuma yazması olmayan insan olsun. Yəni, böyük etmək 65-ci, 60-cı illərdə Azərbaycanda əhalinin 95%, 98% bəlkə də oxuma yazma bilirdi. Və indi isə bütün dünya o adamlardan bir nümunə götürməyə çalışır. 93-cü ildə dediyimiz kimi 1 milyard, 97-ci ildə isə 5 milyarda yaxın pul müəllimlərə ayrılıb. Yəni, burada maddiyyatı keçməməliyik. Yəni, müəllim CV axtarışında, CV göndərmək axtarışında olmamalıdır. Əgər müəllim doludursa, bu bilgilərə sahibdirsə, müəllim sinifini idarə edə bilirsə, şirkət də, müəssisə də, dövlət də onu o maddiyyatla təmin eləməlidir ki, müəllimin başqa bir dərdi olmasın. Başqa CV göndərmək 100 manat, 500 manat artıq pul verən məktəb dərdinə düşməsin. Deməli, kənar təcrübəni özününküləşdirmə. Burada əsas məsələ, əsas meyyar bu qədər işin arasında kənardan gələn təcrübənin mən öz mentalitetimə, mən öz düşüncəmə xas
müəllimlər toplusu qurmalıyam və onun içə belətdim. Ən azından məktəb daxilində biz nə etmişik indi komanda olaraq da, yəni Şəhin müəllimin düşüncəsini, kənardan gördüklərin, cəzib gördüklərin, planların filanın peşməkanı Azərbaycanlılaşdırmışıq, Azərbaycan mentalitetinə, türk mentalitetinə özümüzün küləşdirmişik. Thinking schools, learning nations. Düşünən məktəblər, öyrənən millətlər adı altında Singapur prezidenti şuar elan eləyib və o şuar altında illərlə Singapur özünə hədəf qoyub ki, filan ildə bu qədər belə deyək də, düşünən məktəbimiz olacaq, öyrənməyə meyilli xalqımız olacaq. Düşünən məktəb nə deməkdir? Burada bir bənzətmə deyirik, ya nə deyirik? Düşünən məktəb, məktəb özü düşünmür. Məktəbin daxilindəkilər, müəllimlər, şagirdlər və s. bunlar düşünür. Bayaq dedi ya, düşünməyə meyilli olan gənclərin yetişdirilməsi. Əgər biz düşünməyə sahib bir kütlə isə, problemlər qarşısında biz düşünə biliriksə, bizim inkişaf eləməmək kimi bir durumumuz olmayacaq. Və onların da planı düşünən şagirdlər yetişdirmək. Yəni, keçən söhbətimizdə də vurğulurduq. Deməli, İkinci dünya müharibəsi bu qədər insanların ölümünə, itiminə, nə bilim, dağıntıya filana, feşməşana səbəb oldu. Bir dənə orada bəlkə, belə deyək də, bir dənə şagird çıxıb deyə bilər ki, müəllim, axı Hitler bundan yanaşı həkimlərin yetişdirilməsində də pay sahibi oldu. Düz deyək, kimisə öldürdülər, kəsdilər, biçdilər, ancaq nəticədə həkim yetişdi. Elm inkişaf elədi, atom bombası ortaya çıxdı, səhv düz, məsələ o deyil. Atdılar, Yaponiyanı dağıtdılar və s. Bu səhvdir. Ancaq ortaya bir çox böyük bir gücə sahib bir ideya, bir elmi araşdırma, Manhattan layihəsi deyilir. Amerikanın Almaniyadan gedən alimləri bir araya toplayıb, atom bombasını düzəldib, Yaponiyaya atması layihəsi, tarixçilər daha yaxşı bilər. Səhv eləmirəmsəm, Manhattan layihəsidir. Manhattan projesi. Əslində, əvvəldə cəmaat atom silahı hazırlayacaqlarını heç bilmirdi. Deməli, məsələ ondan ibarətdir ki, uşaqlara dəyərləndirmək üçün şans vermək lazımdır. Elə biz deyirik ki, filan şey filan oldu, bu qədər adamı öldürdü, qırdı, dağıtdı və s. Bəlkə bunun bir plus, müsbət tərəfin hər hansı bir şagird tapıb deyəcək. Yəni, bu tapıb deyəcəksə, növbəti dəfə yenə düşünməyə belə deyək, özün həsr eləyəcək, şövqə olacaq. Şagirdin maraqlarına və bacarıqlarına xitab. Ən sonda isə hamı həkim olmayacaq, hamı hüquqçu olmayacaq, hamı nə bilim axı, professor, alim filan feşməkan olmayacaq. Marağına və bacarığına xitab edən sahələrə yönəl bu uşağı. Bəlkə elə yaxşı bərbəri olacaq, bəlkə çox yaxşı bir usta olacaq, ev dişəcək, nə bilim nə yiyəcək. Yəni, bu, belə deyək də, bu qrafikdə bizim nümunə alacağımız, bizim elə öz sinifimizdə tətbiq edə biləcəyimiz çoxlu, belə deyək, bir bilgi var. Sırf bu iş üzərindən ayrıca bir seminar vermək olar. Məsələ nədir? Bunların hamısını eləyəndə, bax, birinci qruplara ayırmadan başlayıb, bu ölkə, bu sistem, zəif güclü olsun, nə bilim, nə olsun. İnsanın ən çox inciyə biləcəyi nöqtə oradır. Mənə deyirlər ki, sən zəifsən, kes otur o birisi sinifdə. Buradan başlayıb, və burada şagirdlərin heç vaxt incitməyin. Hər zaman onları düşündüyün, onları sevdiyin, onlara əhəmiyyət verdiyini şagirdlərə hiss elətdirin. Çox uzatmadan deməli. Mən bununla yanaşı sizə çox möhtəşəm bir insanı da tanıtmaq istəyirəm. Deməli, sevgiyə, sayğıya və disiplinə dayalı sevgiyə, sayğıya və disiplinə dayalı ən hörmət elədiyim, sayğı duyduğum təhsil kurikulumlarından biri Yaponiyadır. Atom bombasından sonra Yaponiyanı dəyişən adam William Edward Deming. Deməli, bu adam çox bilgili, çox savadlı, düşüncələri əsrdən də qabağa gedən bir Amerikada səhv eləmirəmsə, Sosial Müdafiə Nazirliyində əhalinin problemlərin araşdırmaq üçün çalışan bir şəxsdir.
Amerika Yaponiyaya atom bombası attıqdan sonra artıq səhvi başa düşür, yanlışı başa düşür. Yaponiya kimi bir müttəfiqi belə deyək də itirmək, Yaponiya sonra Rusiyaya yaxınlaşacaqdı. Bunu gözə ala bilmir və başlayır Yaponiyaya bir general var, adını xatırlamıram. Onu bir kandidat olaraq təyin etdikdən sonra səsimizi bağlayaq, hamı səsini bağlasın, zəhmət olmasa. Deməli, təyin elədikdən sonra İndi kiməsə deyir, gedin Yaponiya filan peşmişəm. William Edwards Deming razılaşır və yolun Türkiyədən salır. Avropadan keçib Türkiyəni də görərək bu Yaponiyaya bir məsləhətçi olaraq gedir, razılaşır bununla. Onsuz da bu adama Amerikada hörmət qoymurdular. Sadəcə bir sosial müdafiə nazirliyində keyfiyyətə nəzarət bir qurumu mu, nəsə belə bir idarə var. Orada bir məmurdur, bir işçidir. Bunun yazdığı, topladığı fikirləri var. Deməyə bir yer axtarır deyə bilmir. Deyəndə eşitmirlər, Amerikada buna əhəmiyyət vermirlər və s. məcbur təşrif eləyəndə deyir çıxım gedir. Bu da Avropadan başlayır. Türkiyədə həmin ilin çox böyük bir bankçılarından biri olan Sümerbank olur. Onların nümayəndələri ilə görüşmə şansı əldə edir və onlara maddələr təşkil edir. Türkiyədə gördüyü, araşdırdığı, nə bilim yaşadığı ki, neynəsəz bu ölkə keyfiyyətli belə deyək, markalara sahib olar. Nəsə, Türkiyə bunu yola verir. Avropa da bunu yola verir. Niyə yola veririk biz Türk olaraq? Yəni, bizdə də o biraz var, şəxsən elə məndə də var. Dinləmə kültürümüz çox zəifdir. Qarşı tərəfi dinləmirik. Bu adamı da Türkiyə ilə həmşəri kimi dinləmir. Həmin vaxt Türkiyənin orta aylıq əmək haqqı Yaponiyadan daha çoxdur. 400-500 dollar civarında Türkiyənin orta aylıq əmək haqqısı var həmin il. Müharibədən sonraki dönəmdir, yəni 2-ci dünya müharibəsindən sonra. Yaponiya atom bombası atılıb, dağılıb Yaponiya. Sağ tərəfdə gördüyünüz şəkil atom bombası atılandan sonraki Yaponiyanın tədrisə verdiyi əhəmiyyətdir. Vacibliyin hiss eləyir bu adamlar, duyur. Və aşağıdakı şəkil də tsunamidən sonra Yaponiyanın, fəlakətdən sonra Yaponiyanın dərs keçməyidir. Və bu adam gedir, Yaponiyada bunu dinləyirlər. Çünki dinləməyə meyilli, hörmətə qarşı hörmətlə yanaşan bir kültürü var. Və Yaponiyada bunu dinlədikdən sonra indiki Yaponiyanın gəlib çatması üçün bu adam məsləhətçi olur. Sonradan artıq Amerika bunun qiymətini, dəyərini bilir və geri çağırır. Çox möhtəşəm bir kitabı var. Out of the Crisis krizdən çıxma kimi belə bir adı var. Azərbaycan dilində bilmirəm, səhv eləmirəmsə tərcümə olunmayıb, məsələn biz də onu tərcümə eləyə bilərik. Yəni çox möhtəşəm insandır, dəyərli insandır və Yaponiya hal-hazırdakı şərq kültürü ilə yanaşı qərbi də özündə birləşdirən sevgi, sayğı, şagird ilə qrup daxilində dostluğa dayalı bir təhsil modeli var, təhsil sistemi var. Və bu adama dinləyiblər, qulaq asıblar. Nəticədə onun 14 maddəlik iqtisadçıların bildiyi bir şey var, inkişaf meyarları var, 14 maddədən ibarət. Deməli, Yaponiya indiki dünyanın ən bahalı, ən lüks, ən keyfiyyətli markalarına sahibdirsə, bax, bu adamın sayəsində. Yəni, biz heç vaxt, belə deyək, bizim yanımızda çox dəyərli müəllim yoldaşlarımız, bir komanda yoldaşlarımız var. Bir eşkin müəllim var, nə bilim, William Edwards Deming-dən də heç geri də qalmaz. Məmməd müəllim dünən bir informatika müəllimi də bundan artıq nə eləyə bilər? Var. Sadəcə olaraq biz bir-birimizi ciddiyə almaq və dinləmədə Yaponiya örnəyin, Yaponiya kültürün götürə bilərik. Deməli, buradan da keçdik. Son olaraq da Yaponiyanı vurgulayaq. Yaponiya təhsilində bugünkü halına gəlmə səbəbləri. Demings onlara keyfiyyəti idarə eləyəcəklərin deyib. Deyib ki, məhsullarınız keyfiyyətli olsun. Toyota istəsələ eləyirsən, keyfiyyətli olsun. Lexus, Honda, Sony, Samsung və s. Nissan dünyanın ən böyük istehsal şəhərciklərindən biridir. Deməli, deyib ki, hər şey keyfiyyətli olsun. Və orada məhsul şəxsinə digərləri bir arada iş görsünlər. Yəni kooperativ əmək olsun.
Bir, dinləmə kültürü. Müəllim, şagirdi, müdür işçisini, işçi həmkarına xalq bir-birini dinləməlidir, eşitməlidir. Mən müdürəmsə, düz deyirəm anlayışı olmamalı, acı etməli. Təhsilin vazgeçilməz və axsadılmamalı sahə olduğunu anlamalı. Gördünüz də, atom bombası düşüb, adamlar partalara qoyub, dərs keçir. Nə bilim, tsunami olub, hər şey öz qaydasında, ancaq bu adamlar dərslərini keçir. Axsadılmamalı sahədə təhsil. Şagirdlərin müəllimləri və nəticədə məktəbləri çox sevməsi. Şagird nə inirsən elə, bizim prinsipimizdə odur, məktəbi sevsin. Müəllimi sevsə, məktəbi sevəcək. Məktəbi sevsə, təhsili sevəcək. Məktəblərin 90%-ında gimnastika salonu, 75%-ində üzgüçülük hovuzu var. Təbii ki, məktəbi sevməkdə müəllimlə yanaşı, həmin məktəbin infrastrukturu da, maddi texniki bazası da bir iş rol oynayır. 75% məktəbdə, dövlət məktəbindən söhbət gedir, 75% məktəbdə üzgüçülük hovuzu var və uşaqlar bundan istifadə edə bilirlər. Uşaqlar gəlib dərsdən sonra pul verir, nə bilim, haradasa üzgüçülüyə getməyə ehtiyac yoxdur. Xadimə ya yoxdur, ya da çox azdır. Yəni, hər mərtəbəyə 2 xadimə, 3 xadimə, nə bilim, hər mərtəbəyə 1 xadimə götürək anlayışı yoxdur. Müəllimlər və şagirdlər, Google-da araşdırma eləsəz, ən qədər buna uyğun şəkil var. Çox üzr istəyirəm, ayaq yollarının təmizlənməsi və s. və ilaxır. Mən hələ orada nə qədər şəkillər vardı, qoymadım. Deməli, müəllim ilə birlikdə korporativ iş görürlər. Bir yerdə, bu aşağıda zibil yığırlar, göy formalı şagirdlər ya müəllim dinlədirsə, onların da rəhbəri var. Yəni, bir yerdə məktəblərin təmizləyirlər, iş görürlər, nəsə də. Bu, sadəcə xadimiyə xas olan bir işdir, anlayışı yoxdur. Fərdi münasibətdən daha çox, yəni uşaqla qoluna girim, əlim boynuma salım, əslində fiziki təmas təhsildə olmamalıdır. Fərdi münasibətdən daha çox disiplinli formada qrup daxilində problemləri həll eləməyə çalışır bu adamlar. Yəni, bu adamı götürüm kənarda, mən bundan söhbət edeyim, nəvimi, disiplin şərtdir Yaponiyada, şərqdə, hər yerdə ümumiyyətlə. Yəni, müstəqillik xaos demək deyil, müstəqillik xaotik bir durumun ortaya çıxması demək deyil. Elə mən şagirdə müstəqillik verdim, şagird yerdə uzansın, mən də burada dərsimi keçim. Yox, belə bir müstəqillik, belə bir azadlıq anlayışı dünyanın heç yerində yoxdur. Fərdi münasibətlərdən dedik ki, daha çox disiplinli formada qrup daxilində problemləri həll etməyə çalışırlar. Ancaq problemin üstündən keçmirlər, həll eləyirlər. Deməli, bu da bizim bildiyimiz dostluğu ön planda tutan, müəllim ilə şagirdin fiziki işi bir yerdə gördüyü, bu əgər ayaq yolu təmizləməkdirsə, ayaq yolu təmizləməkdən tutun, zibil yığmağa qədər, nə bilim, ağac əkməyə qədər və s. fiziki, şüşə təmizlər silməyə qədər fiziki işləri müəllim ilə şagirdin bir yerdə gördüyü bir məktəb ortamıdır. Yəni, bu da onsuz da sevgini, istər-istəməz dostluğu, sevgini, yəni dostluq deyəndə, dostluq bu formada inkişaf eləyə bilər. Dostluq bir yerdə iş gördüyümüz vaxt uşağına inkişaf eləyə bilər. Gəl, mən səndən dostum deyib, əlimi saldım qoyuna, nə bilim, söhbət eləyək. Yəni, belə bir dostluq inkişaf olmur. Dostluq içimizdə bir komandada olduğumuzu hiss elədiyimiz vaxt inkişaf eləyər. Çox təriflədik Yaponiyanı və təşəkkür edirəm mən hamıya. Ən sonda sizə 2 dənə kitab məsləhət görürəm deyəndə pis çıxar. Əgər oxusa çox yaxşı olar. Bir, Daniel Goleman'ın Emotional Intelligence. Azərbaycan dilinə tərcümə olunub. Emosional zəka, türkçəsi duyğusal zəka. Çox verimlidir. Hər bir müəllimin oxumalı olduğu kitabdır. Və sonda Şəmir Sadiqin, yəni Şəmir müəllimin insan mühəndisi, özümü də azdan çoxdan tərifləyim, redaktəsində iştirak edəmişəm. İnsan mühəndisi kitabını oxumağınızı hamıya tövsiyə, nacizanə şəkildə tövsiyə edə bilərəm. Son olaraq təşəkkür edirəm hamıya. Çox sağ olun deyirəm.